Qadımıza proqramımızın son dəqiqələridə qısa cavab keçiləcəm. Ermənistanda səfirlənməmişə cəmi 1 nəfər ə, hakimiyyətdən olan deputatdır səfirlənməmişə. Əvvəlcə Facebook-unda yazır ki, Ağazaryan səfirlənmə. Ta, hə, əvvəlcə Facebook-unda yazıp ki, bu qutancıdır, bayrağı yandırmanın nə mənası var? Düzdür, ona o qədər təpkilər olub ki, ondan sonra ə, belə bir çox qəribə bir bəyanat verib ki, mən altı bazar ə, sosial şəbəkəyə girməmişəm. Bu fikirlər mənə məxsus deyil deməyib, amma nəsə təqsib kimi bir şey ə, cavab verib. Yəni adam yazıb və sonra cəmiyyətin tənqidindən qorxaraq geri çəkilib. Siz elə gəlin ki, bax Ermənistan cəmiyyətinin əsas problemi budur ki, onlar fərqli fikirlə dəzümsüz yanaşırlar və məs ona görə də heç vaxt Ermənistan cəmiyyəti, heç vaxt demeyim, yaxın zamanlarda Ermənistan cəmiyyəti dəyişməyəcək. Ermənistan hakimiyyəti həm məlum hadisədən yaxasını kənara çəkməyə çalışır və baş nazir aparatının rəhbəri də idmançıların təhlükəsizliyinin təmin edilməsi məsələsini qabağa artır, amma tədbirin özünün yüksək səviyyədə keçməsi məsələsini toxunmamağa çalışır. Digər tərəfdən bir nəfər Paşinyan partiyasının üzvü olan Devtat buna görə Azərbaycanlıların istedi. Niyə bir nəfər istədi? Niyə 10 nəfər olmadı? 50 nəfər olmadı? Niyə partiyalar onların bəyanat vermədi? Niyə hökumət bəyanat vermədi? Niyə onlar bu məsələyə görə üzürxahlıq eləmədilər və yaxud da məxsuluq keçirmədilər? Mən yada salım ki, bir qədər əvvəl Azərbaycan və Ermənistan rəhbərlərinin ya Amerika Birləşmiş Ştatlarında ya Rusiyada növbəti görüşünü keçirməsi barəsində məlumat yayılmışdı. Tamamilə mümkündü ki, bu Erbənistan məsalan ali rəhbərlik tərəfindən məqsədlə sürətlə edilən bir təxribatdır. Əgər bunun xarici işlər naziri danışılan günü görüşə getməkdən imtina edirsə, belə bir təxribatla baş nazirdə görüşü pozmuş olur və bununla da münasibətlərin düzəlməsini müəyyən qədər uzadır. Amma bir məsəl var. Nə vaxta qədər Hər birimizə qonaq proqramımıza ayırdığınız vaxt, başa çatdı studiyamıza gəldiyinizə görə sizə təşəkkür edirəm. Sonda onu demək istəyirəm ki, Azərbaycan şərəfli və ləyaqətli siyasət yürüdür. Biz döyüş meydanında Ermənistanı qalib gəlmişik. Biz onların güyə öz özlərinin tiki bözlərinin yandırdığı Azərbaycan bayrağını döyüş nəticəsində Bütün Azərbaycan ərazisini yerləşdirmişi, tar sərhədlərimizə çıxmışıq və eyni zamanda biz heç vaxt idmanı siyasətə qarışdırmırıq. Biz ləyaqətlə, idmanda da ləyaqətlə çalışırıq, siyasətdə də, hərbi də sadə qanaqdan baxanda bayraq yandırmaq, əl qolu bağlı adamı döymək bu cılız görünür. Və çox vacibdir, çox lazımdır ki, Azərbaycanla Ermənistan arasında davamlı sülhün olması üçün Ermənistan cəmiyyətində dəyişiklik baş versin.